şəhidlər ölməz, vətən bölünməz deyirik. Əslində isə şəhidlər unutulduğunda ölür. Şəhidlər nə vaxt unutuldular? Onların əmanətinə sahib çıxılmadıqda. Onların əmanətləri kimlərdir? Şəhidlərimizin övladları, ailə üzvləri, sevdikləridir. Şəhid Ana Noruzovun qızına yazdığı məsəl yəqin ki, hər kəsin xatirindədir. Qızım dərsin oxu. Burdan belə bir qərarə gəlmək olur ki, şəhidlərimizin arzusu onların övladlarının yaxşıların təhsil almasıdır. Mən isə məktəblərin, akademiyaların, ditsiyellərin, kolleclərin, hətta universitetlərin rəhbərlərinə səs verirəm. Şəhid övladlarının sizin təhsil ocaqlarında təhsil alması üçün bir-birimizdən yarışmalıyıq. Belə bir vəziyyətdə biz onlara olan borcumuzu az da olsa ödəmiş olar.